Çıxışımı hazırlamaq düşündüyümdə əvvəlcə çox fikirləşdiyim bir mövzu oldu ki, hansı dildə bunu tərtib edeyim. Çünki biz açılış mərasimində Fərhad müəllimin də qeyd etdiyi kimi bir böyük nəşr üzərində çalışdıq və həm müəllifim Kazım bəy də çox sağ olsun öz dəstəyinə görə böyük dəstək verdi. Həmin əsəri biz iki nəşr Sam Review olaraq sizin diqqətinizə təqdim edəcəyik yaxın günlərdə. Və həmin əsər ingilis dilində olduğuna görə təqdimatımı da bəlkə də düşünürdüm. İlk öncə ingilis dilində idim, amma daha sonra bir türk və doğmalıq anlayışlarını düşündüm ki, elə öz doğma dilimizdə, hər birimizin anladığı bir dildə, dərk etdiyi bir dildə sizə danışım. Türk ölkələri arasında biz təqdimatımızda daha çox yəni bu Türk Şurasına üzv olan bugünkü dörd ölkə, Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan üzərində, eyni zamanda da Özbəkistan və Türkmənistanı da nəzərdən keçirdik ki, bu ölkələrdə ticarət, yəni özlərinin bir-birisi ilə arasında olan ticarət əlaqələri, bu ölkələrdə logistika potensialı, bu ölkələrdə nəqliyyat dəhlizlərinin formalaşması, bu ölkələrdə infrastruktur layihələrinin idarə olunması və inkişaf etdirilməsi nə dərəcədədir ki, bu günlərdə xüsusilə də əhəmiyyəti artan ölkələrimizin, əhəmiyyəti artan dövlətlərimizin rolunu daha yaxşı ortaya qarşıya qoya bilək və sırf o yəni qərar verən şəxslər qarşısında bir öz tədqiqatımızı irəli sürə bilək ki, onlar da bu tədqiqat nəticəsinə baxaraq bizim ölkələrdə nəyin mövcud olduğu və nəyin mövcud olmadığına nəzər salaraq ölkələrimizin bir-birinə daha çox inteqrasiyası olması üçün, ölkələrimizin arasında ticarət, investisiya əlaqələrinin, münasibətlərinin daha da artırılması üçün öz əllərindən gələni əsirgəməsinlər. Bir çox beynəlxalq reytinglərə nəzər salsaq, beynəlxalq hesabatlara nəzər salsaq və görərik ki, təəssüflər olsun ki, Türk ölkələri arasında ticarət əlaqələri, Türk ölkələri arasında sırf biznes baxımından əməkdaşlıqlar bir konsept olaraq ümumiyyətlə çox da böyük bir həcm kəsb etmir. Amma son illərin biz artan qrafiklərinə nəzər salsaq görərik ki, yəni bir dataya əldə etdiyimizdə buna baxsaq görərik ki, bu həddindən artıq yüksəlmək üzrədir. Xüsusilə də son illərdə həm yəni son illər dedikdə xüsusilə bu İpək yolu layihələrinin, müxtəlif aspektlərdən olan İpək yolu layihələrinin irəli sürülməsindən sonra hansı ki, bunların əksəriyyəti, böyük əksəriyyəti İpək yolu anlayışı ilə bağlı olaraq, məsələn, Sovetlər dönəmi dağıldıqdan sonra, Avropa ölkələrinin bir Avropa Birliyi kimi formalaşmasından sonra, Asiya ölkələrinin iqtisadiyyatlarının yüksəlməsindən sonra bir müxtəlif tipli İpək yolları, çünki irəli sürüldü İpək yolları layihələri və bu İpək yolları layihələrini də irəli sürənlər təbii ki, öz ölkələrinin bir tək nə biznesini, nə iş adamlarını, nə belə deyək, özəl sektorlarını və yaxud dövlət sektorlarını digər ölkələrə təmsil etmək, eyni zamanda da öz insanlarının, öz mədəniyyətlərinin, öz xalqlarının irslərini kənar qonşu ölkələrə və digər daha uzaq ölkələrə də çatdırılması üçün əlindən gəlinə əsirgəmirlər. Məsələn, əgər siz Çinin inisiativinə nəzər salsanız, görərsiniz ki, Çin nəinki bir tək bunu biznes sektoru ilə, nəinki bir tək layihələrlə əlaqələndirir. Eyni zamanda, məsələn, əgər əvvəllər daha çox qapalı olan bir Çin, bu gün hətta əgər təhsil proqramlarına nəzər salsanız, təhsil proqramları üzrə Çinin bizim ölkələrə, türk dilli ölkələrə və digər qonşu ölkələrə, hətta məsələn Avropadan olan namizəd olmaq istəyən tələbələrə bir çox təqaüd proqramları da açılmışdır. Bu o deməkdir ki, Çin artıq dünyaya açılmaq üzrədir və öz nəinki biznesini, maddi vəsaitlərini müxtəlif ölkələrə yatırmaq üçün, eyni zamanda da öz mədəniyyətini də digər millətlərə aşılamaq üçün, bəlkə də özü ilə bağlı əvvəllər düzgün də formalaşmayan, bəlkə də düzgün bir istiqamətdə olan bir mədəniyyətinin, anlayışının, hətta dilinin belə
digər ölkələrə təmsil olunmasını üçün çalışmaqdadır. Amma İpək yolu dedikdə biz, məsələn, Azərbaycanın mövqeyi eyni zamanda da Orta Asiyada yerləşən türk dilli ölkələrin və həmçinin Türkiyənin mövqeyi, coğrafi mövqeyi elə bir strateji əhəmiyyətə malikdir ki, bizim ölkələrin rolu nəinki bir tək Çinin böyük İpək yolu inisiativinin eyni zamanda da məsələn, INSTC, International North-South Transportation Corridor, yəni beynəlxalq şimal-cənub dəhlizinin də, nəqliyyat dəhlizinin də, hansı ki bu İran, Rusiya və Hindistan dövlətləri tərəfindən inisiativ olaraq irəli sürülmüşdür. Onun da bir hissəsi olaraq bizim ölkələrimiz bir mühüm coğrafi mövqeyə malikdir. Ona görə də bizim ölkələrimizin yaxın gələcəkdə həm iqtisadi baxımdan, həm siyasi baxımdan, həm nəqliyyat, həm biznes baxımından daha aktiv bir-biri ilə fəaliyyət göstərəcəyi öz əksini tapmaqdadır. Və bütün gedən proseslər bunun qaçılmaz olduğunu göstərir. Məsələn, nəzər salsaq, görərdik ki, uzun illərdir nisbətən Türk ölkələri ilə əməkdaşlığı bəlkə də biraz zəif görünən Özbəkistan artıq, məsələn, Türkiyə Cümhuriyyəti ilə digər ölkələrlə, məsələn, Azərbaycan Xarici İşlər Nazirliyi ilə, məsələn, Özbəkistan tərəfi Xarici İşlər Nazirliyi danışıqlar prosesi olanda onlar, məsələn, Bakı-Tiblisi-Qars layihəsini müzakirə etmişlər və hətta Özbəkistan da Bakı-Tiblisi-Qars layihəsi ilə maraqlandığını və Azərbaycan tərəfindən də bu layihədə Özbəkistanın da rolunun böyük olmasını və ona qatılmağının gərəkdiyi qeyd olunmuşdur. Daha sonra dəmir yolları strukturu Azərbaycanın Özbəkistana səfərində orada anlaşma memorandumu imzalamışdır və yaxud digər əməkdaşlıqlara Qazaxıstanla Azərbaycan arasında yüksək əməkdaşlıq mövcuddur. Həm bu portlar səviyyəsində Aktau portu ilə Azərbaycanın Bakı beynəlxalq dəniz ticarəti limanı arasında, həmçinin dəmir yolları arasında, həmçinin xüsusi iqtisadi zonaların formalaşdırılması, həm Aktauda, həm Bakıda formalaşdırılması üçün yaxşı bir zəmin formalaşmaqdadır. Və bizim, biz ölkələr olaraq, dövlətlər olaraq üzərimizə düşən isə bu gedən proseslərdə ölkələrimizdə həm fiziki baxımdan infrastrukturun infrastruktur potensialının artırılması, həmçinin də daha hansı ki buna soft infrastructure deyilir, daha yumuşaq infrastrukturun, yəni ki qanunvericilikdir, məsələn müxtəlif sərəncamların ölkə başçısı və yaxud müvafiq strukturlar tərəfindən sərəncamların, fərmanların verilməsidir ki, bunların qısa və tez zamanda çevikliyi artırmaq üçün həyata keçirilməsini təmin etməkdir. Və bu, əgər biz buna da nəzər salsaq, sırf infrastruktur baxımından, məsələn, görə bilərik ki, bir çox beynəlxalq həm maliyyə təşkilatlarının, həm beynəlxalq təşkilatların müxtəlif hesabatları, müxtəlif reytingləri mövcuddur və bunlara da biz nəzər salsaq, görərik ki, Türk ölkələrinin böyük potensialı mövcuddur. Sadəcə olaraq, bugünkü gündə Türk dilli ölkələr yəni tam olaraq da mövcud sahib ola biləcəkləri potensialın reytingində deyillər. Və bu da bir tərəfdən anlaşılandı, çünki bu ölkələrin hər birisinin yaşı çox gəncdir, azdır. Digər tərəfdən də bu ölkələrin heç də hər birisi, məsələn, təbii resurslar üzərində formalaşan ölkə deyil ki, onlar qısa zamanda, məsələn, Azərbaycan kimi, Qazaxıstan kimi və yaxud digərləri kimi öz bu təbii resurslardan öz ölkələrinə investisiya yatıraraq bunu həyata keçirə bilsinlər. Azərbaycanın bu istiqamətdə hətta nəinki öz ölkəsində, məsələn, digər həm dost olan qonşu ölkələrə, həmçinin daha uzaq ölkələrə, məsələn, Balkan ölkələrinə də həmçinin investisiya yatırması də xüsusi yəni, əhəmiyyət kəsb edən bir məlumatdır və düşünürəm ki, sırf istənilən bir siyasi ambisiyanın həyata keçirilməsi üçün, istənilən bir milli mədəni irsin qorunub saxlanılması üçün yenə də bir biznes anlayışına, bir maliyyə anlayışına, bir yəni ki, köbut formada desək, pula dayanan bəzi amillər vardır ki, bunu da, məsələn, Çinin atdığı addıma nəzər salsaq, görsək ki, o bir inisiativi siyasi bəlkə də amil, bəlkə də bunu bəzən böyük İpək yolunu Çinin irəli sürdüyü kəmər və yol layihəsini bəziləri Marshall planı adlanır Çinin, bəziləri başqa adlarla adlandırır, amma bir şeyə nəzər salsaq, görək ki, Çin bunu bir tək siyasi amildən mümkünlüyünün olmayacağını düşünərək
eyni ilə bəlkə də qərb ölkələrinin bir vaxtlar millətlər cəmiyyəti, daha sonra beynəlxalq, daha sonra BMT-ni, daha sonra Bretton Woods konfransından sonra müxtəlif maliyyə institutlarını, daha sonra daha təkmilləşdirərək, ixtisaslaşdıraraq regionlar üzrə Avropa Yenidən Qurma İnkişaf Bankı, nə bilim, İslam ölkələri üçün ayrıca, Asiya ölkələri üçün ayrıca formalaşdırıb yaratdılar. Çin də belə bir maliyyə institutuna bir ehtiyac doğulduğunu gördü və Asiya infrastruktur, Beynəlxalq İnfrastruktur Bankını yaratdı. Və düşünürəm ki, gələcəkdə də o gün olsun ki, bu Türk ölkələri arasında inteqrasiya daha yüksək şəkildə inkişaf etsin ki, bir gün Türk ölkələri arasında da həqiqi mənada maliyyə infrastrukturu yaradılsın və bununla da digər ölkələr, o ölkələr ki, türk dilli ölkələr arasında maliyyə resursu büdcələrində müəyyən çatışmazlığı var, müəyyən defisitlər var, onlar digər ölkələr tərəfindən orada qarşılanaraq və müxtəlif infrastruktur layihələrinin həyata keçirilməsi üçün ora vəsait yatırılsın. Biz Kazım bəy ilə yazdığımız hesabatda həm müəyyən reallıqları da orada əks elətdirdik, həm investisiya baxımından, həm ticarət baxımından və xüsusi təşəkkürümüzü bildirmək istəyərdik biz həm Qırğızstandan, həm Qazaxstandan olan bizə tədqiqatda böyük dəstək vermiş insanlara da ki, onlar məsələn bizim Xarici İşlər Nazirliyi yanında AIDA deyə bir agentlik var ki, Beynəlxalq İnkişafa Yardım Agentliyi, onun həmçinin dəstəyi ilə də Bakıda bir qonaq elmişdi kimi fəaliyyət göstərdilər və bütün data, eyni zamanda məlumat təqdimatına bizə yardım etdilər. Bunlar Nailə Əl-Muhammedova və İlimbək Abdiyev, onlara da xüsusi təşəkkürümüz çatmalıdır. Və bu ölkələr arasında biz çox nəzər salsa, mən bir az öncə də qeyd etdim, son illərin gedən proseslərindəndir bəlkə də olaraq ölkələr daha əvvəllər bir az qapalı şəkildə bir-birindən çəkinərək daha fərqli davranaraq, daha bir az bəlkə soyuq davranaraq bir-birilə münasibət göstərilirsə, bugün artıq bu belə deyil. Bu da təbii ki, həm son gedən proseslərin, həm də ölkə başçılarının bir-birilə münasibətlərinin, ölkələrin müxtəlif strukturları arasında olan anlaşma memorandumlarının imzalanmasının və müxtəlif sahələrdə birgə fəaliyyətlərin formalaşması ki, məsələn, Azərbaycanla Qazaxıstan arasında, Azərbaycanla Türkiyə arasında və digər daha öncə qeyd etdiyim ölkələrin müxtəlif strukturları arasında əməkdaşlıqlar buna bariz nümunədir. Əslində, Türk ölkələri və bugünkü onların potensialı ilə bağlı biz saatlarla danışa bilərik. Sadəcə olaraq orada qısa mövqelər, qısa məsələn bunu istiqamətdə də biz öz nəşrimizdə biz bununla bağlı qeyd etmişik və ümidvarıq nəşrimiz olduqda sizlərin hər biriniz bunda maraqlı olarsa Azərbaycan Respublikası Prezidenti yanında Strateji Araşdırmalar Mərkəzinə müraciət edib bu nəşri əldə edə bilərsiniz və düşünürəm yaxın 10 gündə bu artıq ictimaiyyətə açıqlanar. Təşəkkür edirəm.